prezidentin tapşırığından sonra əmək və əhalinin sosial müdafiəsi nazirliyi maaş və pensiya artımı ilə bağlı təkliflər hazırlamalıdır və çox güman ki, yaxın günlərdə təqdim edəcək. Səbəbi odur ki, prezidentin tapşırığını yerinə yetirməyə bilməzlər. Bu sözləri Axaftaz iqtisadçı Natiq Cəfərlilə Əmək və əhalinin sosial müdafiəsi nazirliyi tərəfindən minimum əmək haqqı və pensiyaların artırılması ilə bağlı təkliflərin hələ də təqdim olunmamasına münasibət bildirərkən bildirib. Bu ayın əvvəlindən müzakirələr başlamalı Noyabr'a qədər təqdim olunmalı idi. Gecikmənin səbəbi mənci ortaq konsensusun olmaması ilə bağlıdır. Yəni minimum pensiya və maaşlar necə və qədər artırılmalıdır. Hələ razılaşdıra bilməyiblər. Ona görə də bu məsələnin müzakirəsi gecişdirilir. Ekspert bildirib. Əlavə edək ki, Azərbaycan prezidenti İlham Əliyevin göstərişinə uyğun olaraq gələn ildən minimum əmək haqqı yenidən artırılacaq və Əmək və əhalinin sosial müdafiəsi nazirliyinin təkliflərini Noyabrın 1-də təqdim edəcəyi gözlənilir dedi, də dilən tarix sabah başa çatsa da nazirliyin bununla bağlı heç bir reaksiyası yoxdur.